bugün artık İran Azərbaycandan elə bir nəhəng təhlükə gözləyir ki, belə bir nəhəng hərbi əməliyyat keçirdir onun sərhədində. Hazırda İran özü üçün ən böyük təhlükəni Azərbaycandan gözləyir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu deyib. Partiya sədri bu təhlükənin İran üçün daxili faktorlardan ibarət olduğunu və məhz Güney Azərbaycanla bağlı olduğunu bildirib. Güney Azərbaycansız Turanın qurulması mümkün deyil. Bu həm iqtisadi baxımdan, həm də siyasi baxımdan belədir deyə Sərdar Cəlaloğlu əlavə edib. Kimsə abi? Onu da soralım, onun təhlükə nədir? Nə var? Məsələn Azərbaycan dövləti İranla bağlı hansı təhdid yaradır? Bütün dünya ekspertləri, eləcə də bizim özümüzün təhlillərimizə gəldiyimiz nəticə budur. Yəqin ki, İranın bütün çabaları Cənubi Azərbaycan problemi ilə bağlı. Bunun nə Azərbaycanla, nə İranla, Ermənistanla, nə Rusiyayla, nə Türkiyə, nə Paşinyan heç bir əlaqəsi yox. Yəni İranın xarici təhdidlərlə yox, daxili təhdiddən doğan çox böyük bir əndişəsi var. O əndişəsini xaricdən gələn təhdidə transformasiya edib və xarici ölkələrlə müəyyən addımlar ataraq əslində manipulyasiyaya məşğul olub daxili təhdidi nəzarət altında saxlamaq istəyir. Amma yadınıza gəlir, mən bir neçə dəfə demişəm. Dağlıq Qarabağ üzərində Azərbaycanın qələbəsi heç də Qarabağın azad olunması ilə yekunlaşmır. Əslində baxsan, bu qələbənin bir əksədası olacaq. Onun iki böyük əksədası olacaq və yaxud da bu qələbənin iki böyük prosesi ciddi təkrar edəcək. Onun biri Turanın yaranmasıdır Türk dövlətində. Məsələn, baxın, Qarabağ üzərində qələbəmizi Özbəklər də bayram elədi, Qazaqlar da bayram elədi, Türkmənlər də bayram elədi, Qırğızlar da bayram elədi, Türkiyə də zaten qardaşımız bayram elədi. Hətta İndoneziyada bayram elədilər, hətta Pakistanda bayram elədilər. Macaristanda. Ukraynada, Macaristanda, Gürcülər bunu özlərində böyük bir nümunə kimi götürdülər. Yəni bu qələbənin nə qədər böyük əksədə, beynəlxalq əksədə verdiyini göstərir. Təbii ki, ikinci ən mühüm nəticəsi Azərbaycanın birləşməsi məsələsidir. Yəni artıq Cənubi Azərbaycan türklərinin, Şimali Azərbaycan türklərinin birləşməsi məsələsi Azərbaycan dövlətinin ifadə olunmayan strateji hədəflərinin birinə çevrildi. Perspektiv görürsünüz? Perspektiv görürsünüz nədir? Yəni, yaxın gələcəkdə Azərbaycan birləşməsi qaçılmaz. Yəni, mən bunu nəyə görə deyirəm? Bilirsiniz, dünyada parçalanmış xalqlar var. Beynəlxalqda parçalanmış xalqlar birləşmə hüququ var. Bugün İran 10-15 milyon Qarabağda yaşayan ermənini deyir ki, onları birləşməlidir Ermənistana. Buna görə də həm onlara dəstək verir, həm onu eləyir, bunu eləyir, beynəlxalq. Onda sual olur. Sən bu qədər əgər doğrudan da əgər 10-15 min adamın belə bir hüququ varsa ki, digər bir 1 milyon tutaq ki, insana birləşsin, onda 40 milyon insanın 10 milyona birləşməsində nə şey var ki? İnsansız təsəvvürə gələ bilməz. Baxın, indi biz Zəngəzur dəhlizi istəyirik. Zəngəzur dəhlizi nədir? Bir 5 kilometr enində Ermənistana. Cənubi Azərbaycan özü 15-20 min kilometr enində olan bir koridordur. Və Cənubi Azərbaycan olmadan Turanın bir dar boğazı olacaqdır. Bu da biz o iqtisadi sahənin genişlənməsi baxımından siyasi cəhətdən olmaq üçün müttəfiqlik bağlansın, amma o iqtisadi zona fəlsəfəsi baxımından mütləq bu da geniş bir ərazi olmalıdır.